Müasir dövrdə hər ötən gün internet istifadəçilərinin sayı artmaqdadır. İnternetin sürətinin gücləndirilməsi istiqamətində bir sıra addımlar atılsa da, problemlər hələ də qalır. Belə ki, bəzi yaşayış məntəqəsinin sakinləri telefon xətlərinin çəkilməsini, bəziləri isə köhnələrinin yenilənmə prosesinin həyata keçirilməsini istəyir. İnternet üçün, danışıq üçün, hər şey üçün lazım olur da telefon xətti. Yəni, kənddə yoxdur, mümkün deyil. Yəni ki, danışmaq istəyir, adam bir şəhərlə danışmaq istəyir, harasa danışmaq istəyir, mümkün deyil. Ya telefonla internetdən istifadə eləmək istəyir, nə üçünsə istifadə lazım olanda. Onda mümkün deyil. Yaşayış evinə internet xətti çəkdirmək istəyən vətəndaş ilk növbədə yaşadığı ərazidəki telekommunikasiya qovşağına ərizə ilə müraciət etməlidir. Mütəxəssislər ərazidəki cihazlarda yerin olub-olmadığını müəyyən etdikdən sonra növbəti proses üçün hazırlıq işləri görülür. Əgər məsafə 100 metrdə, 100 metr deməli civarındadırsa, bu zaman abonent 30 manata yaxın dövlət rüsumu ödəyir. Bura çəkilişin bütün xərcləri daxildir. Deməli, qapıya kimi daxil olan şkafdan qapıya kimi. Əgər bu məsafə 100 metri örtərsə, artarsa, bu da əlavə lazım olan deməli, xətlərin çəkilişidir. Bu birbaşa, yəni abonentin öz üzərinə gəlir. Fərdi yaşayış evinə çəkilən internet xətti fiber optik və ya digər kabellərlə ola bilər. Belə olduğu halda ödəniş və digər xərclər artmış olur. İlkin olaraq, xidmətin də keyfiyyətinə təsir edir, abonentin narazılığa səbəb olmur. Bilir ki, bölgəmiz yağışlı qarlı olduğuna görə, xətlər tez vaxt su ilə dolduğuna görə bunlar ilkin zədələnməyə gətirib çıxarır. Bu, əlbəttə, optik kabellər bunun üçün tam üstünlük deməli, təşkil edir. Yəni, bu abonentin üstünlüyüdür, əlbəttə. İnternetin sürətinin gücləndirilməsi istiqamətində bölgələrdə sürətli işlər görülür. Artıq Xaçmazın Hülövlü və Qaraçı kəndlərində 4G texnologiyasının tətbiqinə başlanılıb. Pilot layihə olaraq yaşayış məntəqələrində simsiz şəbəkə qurulub. Sakinlərin evlərində qəbul edici avadanlıqlar quraşdırılıb. Quraşdırılan avadanlıqlar vasitəsilə abunəçilər saniyədə 100 megabit sürətdə internet xidmətindən istifadə edə biləcək. Ötən ilin sonunda başlanan pilot layihə müsbət nəticələrlə sona çatdırılıb. Hazırda Xaçmaz rayonunun 2 kəndində simsiz rabitə şəbəkəsi istifadəyə verildi. Bu texnologiya internet xidmətlə yanaşı digər xidmətlərin göstərməsinə də imkan yaradır. Gələcəkdə çətin relyef və coğrafi mövqeydə yerləşən ərazilərdə 4G nəsil texnologiyanın tətbiqi istiqamətində işlər davam etdiriləcək.